Mən Zeynəddin Səda. Ha. Mən Elşan Akif. Hə, buna bax. Mən Yusif Əhməd. Yox bir Yusif Ərəbistan. Nə olub nə? Sizin şimdi gücümüz yoxdur nə? Başımızı, beynimizi xarab edirsiniz. Nə oxuyasınız yenə? Zeyn.az Para alışmağıma baxma çox, canım üçün çalışmağıma baxma çox, sevgi haqda danışmağıma baxma çox. Təhmasib Production təqdim edir. Az qırınam, danga sonra nöqtüm, niyə belə ilişəm? Sırf bağlayıram mən, söhbətdə mən deyiləm günahkar. Şəkdi bilmirəm nə qədər qızım var. Samirə, Aynur, Aysel, Aytən, Nigar. Niyə zorsan, nə zəmə? Gecə sayaqlayıram mən. Hacım, nə zəmə? Basıb bağlayıram mən. Baş beyin dumam belə hiss bilmişəm. Kimi deyəcəm indi rəis bilmişəm. Qayıfdayam özümü polis bilmişəm. YPV görüm qara. Qarını saxlayıram mən. Ala basıb bağlayıram mən. Görmürsünüz siz nə yaşırsınız bayaqda? Basıb bağlayıram. Zeynəddin.az Mən o balacı yapay, Zeynəddin dinlədir o. Əllə deyməyib, əlim ayrılaq biz. Son dəfə görüşək, gəlim ayrılaq biz. Zəng vurub ki, sevgilim ayrılaq biz. Duya ağlayıram mən. Erol da basıb bağlayıram mən. Git! Mən olmuşam, bax bu işin üzgünü. Nə gizlədim, söyləyəcəm düzgünü. Yesəm də mən 20 dönər hər günü. Gözün doymur. Yenə aralayıram mən. Mən nə deyim yesək, nədən? Basıb bağlayıram mən. Qışqırıb deyirəm sevgilim hanı. Çünki odur bu dərdimin dərmanı. İçəndən sonra sol baş albanı. Ama qucaqlayıram mən. Bu sol bəlkim qoyda bura yazır. Çəkcilik həşk oldu, bu nədən? Düşdüm ala birdən yenə. Dərdimi aşkar deyəcəm mən sənə. Kreditdən nə vaxt sən gəlir mənə? Vaz gəliblərdən yazan mən. Sevib yağlayıram mən. Yüzəli maqsədə nə? Yüzəli maqsədə deysən mənə. Yox əmi, Bakıda yox əmi, burda deyilə. Şir verməqəm kədər düzələndi. Başıma gələn bu hadisə dünəndi. Atam deyir ki, bağla aynə bəndi. Qapını bağlayıram mən. Oğul! Mən sənə oynabət deyil, qoxu deydim. Sən dam olmuşam bən ya. Başma gör nə qəlibdi səndən sonra. Sağ olaşıq mən nə qədəndən sonra. Mənə maraqlıdır ki, içəndən sonra. Niyə qatılıyıram mən? Mənə dəniz verin. Basıb bağlayıram mən. Mənə sözləyəmişəm. Niyə qatılıyıram mən? Nə biləyə, niyə qatılırsan? Az işləm alın. Basıb bağlayıram mən. Ben nöqtə az. Elə bu, səviyyəniz yox da bir qram. Bay, sən aparacaqlar Eurovizyona, Yusif Ərəbistandı nə? Təhmasib Production təqdim edir.